Salam dəyərli şagirdlər. Söz verdiyim kimi indi sizlə nisbi əvəzlikləri test üzərində izah edəcəm. Gəlin baxın nəyə? Baxarsınız. A ladybug. Özündən əvvəl görürükmü? Özündən əvvəl görür ismi. İsimdirsə, özündən əvvəl isim gəlirsə, ağlınıza nə gəlsin? Who gələ bilər? Whose gələ bilər? Sonra that gələ bilər? Həmçinin də whom gələ bilər? Fikir verin burada nəyə? Canlı isimdirsə. Və avtomatik baxıram ki, ikinci sərəfdə də isim var. İkinci sərəfdə isim gördümsə, nə götürəcəm? Whose olan variantı götürəcəm. İkinci olaraq baxıram. This test is for students. Baxın, yəni burada əsas heç ümumiyyətlə nisbi əvəzlikdə biz heç vaxt bu əvəzlikdə tərcümə etmirik. Nöqtə nöqtədən əvvəlki sözə baxıram, sonraki sözə baxıram və iş bitmişdir. Yəni diqqətli olun burada. Sadəcə biraz əzbərçilik və testi tətbiq etməklə olacaq. Yəni narahat olmayın, biraz qarışıq mövzudur. Görürəm ki, özündən əvvəl isimdir, özündən sonra da isimdir və canlı isimdir. Yenə baxıram ki, bunlardan biri olacaq, amma bir dənə yadda saxlayın ki, huz olan yerdə zət olmaz. Məsəl üçün, burada huzu götürdüm, heç vaxt onun əvəz edicisi zət olmaz. Üçün olması üçün burada lady canlı da cansız olmalıydı. Hudan sonra bizim feilimiz olmalıydı. Humdan sonra da bizim şəxsimiz olmalıydı. Ona görə biz götürmədik. İndi ikiyə baxıram. This test is for students deyirəm, düzdür. Baxıram ki, students sayılanda isimdir, ümumiyyətlə canlıdır. Baxıram ki, ikinci sərəfdə isimdir. Eyni bu tipdə olacaq. Variantımı ne edəcəm? Huz götürəcəm. Eyni tipdir. İndi keçdik bura. In the morning he got two letters. Görürüm, düzdür. Letters cansızdır. Aha, burada fərqlidir. Cansız isimdirsə, ne edəcəm? Which axtaracam və zət axtaracam. Yaxşı mı? Və özündən sonra, indi burada mübtəda yoxdur. Olsaydı, mübtəda olsaydı deyirəm. Yəni, bu exception-dır. Onda boşluqda seçə bilərdim. Letters-ı gördüm, cansızdır. Dediyinəm, tətbiq edirəm. Which, bir də zət. Bu qədər. Variantım olacaq 1-2. What ümumiyyətlə nisbi əvəzlik deyil yoldaşlar. Diqqətli olaq. Deməli, what-dan əvvəl qeyd edin dəftərinizdə, copybook-da zəhmət olmasa əvvəl nə olmalıdır? Fail olmalıdır. Mən burada fail görürəmmi? Görmürəm. Avtomatik çıxdı. Hundan əvvəl şəxs gəlməlidir. Gəlibmi? Gəlməyib. Hundan sonra fail gələrmi? Gələr. Amma hundun qaydası nə idi? Özündən əvvəl canlı isim gəlməlidir. Ona görə getdi. Keçdim 4-ə. Zos. Zosu gördümsə ağlımıza nə gəlsin? Who da gələr. Whom da gələr. Həmçinin də who, whom, whose görməmişəm. Whose gəlməz, what gəlməz. Bu üçündən biri ola bilər. İndi baxıram Zosdan əvvəlki. Sorry, Zosdan sonraki sözü. Hörtü gördüm, feildir. Feil olduğuna görə mən nə edəcəm? Yadıma düşür ki, who-nun qaydası. Who-dan sonra biz feil götürə bilərik. Who-dan sonra feil gələcəyinə görə mən which-i götürəcəm. Ümumiyyətlə yadda saxlayın. Özündən əvvəlki sözümüz, misal üçün, nöqtə-nöqtədən əvvəlki sözümüz canlı isimdirsə, özündən sonra fiil gəlibsə, onda nə yazacağım? Who yazacağım, bir də Z yazacağım. Yaxşı mı? Bunu ona görə götürəcəm. Həmçinin Zost özündən əvvəl işlənə bilər. Everything amma gördümsə, törəməni gördümsə, törəmənin işləndiyi anlar hansılardır? Bir dənə Z olacaq. The only sözünü gördüm, the only thing. The only thing sözünü gördüm və yaxud da törəməni gördüm, zət olacaq. Bunu da qeyd edək. Sonra keçəcəm nəyə? Əvvəlində heç nə yoxdur, heç nə yoxdur. Burada bəlkə ola bilsin, tərcümə lazım olsun. İkinci tərəfdə amma tərcümə lazım deyil. Eyni qayda. Mən gördüm, canlı isimdir. Leads-i gördüm nədir? Leads burada nə olacaq? Leads gördüm ki, faildir. Fail olduğuna görə mən nə edəcəm? Ağlıma ancaq nə gələcək? Who? Əgər who yoxdursa, zət olacaq. Deməli, who-su çıxdım, which-i çıxdım. Və tərcümə edirəm. London-dan nümayəndələrə başçılıq edən həmin o insan kimdir? Olacaq burada Y variantı. Huzdan sonra çünki mütləq nə olmalıydı? İsim gəlməliydi. Keçdik 7-yə. Baxırıq nəyə? Those are the people. Yenə nöqtədən əvvəlki sözə baxıram. Canlı isimdirmi? Canlı isimdir. Özündən sonra fail gəlibmi? Gəlib. Avtomatik variantı nə olacaq? Who olacaq? Yenə ola bilər ki, who yerinə that versəm, mən who olmasa variantım C variantı that götürərəm. Sonra, deməli, əziz şagirdlər, baxırıq nəyə? Nöqtə nöqtədən əvvəl birinci dominantım nöqtə nöqtədən əvvəlki ismə baxmağımdır. İsim gördüm, cansızdır. İsim cansızdırsa, cansız isim görürəmsə, nə olacaq? Mütləq şəkildə axtarıram which-i, bir də that-i. İndi which-mi, that-mi, hansı var variantda? Variantda that var, cavab olacaq B variantı.
Yəni burada nəyə fikir verin? Ayı gördüm, yəni burada şəxsi gördüm. Şəxsi görüb mən humu götürmürəm. Çünki humdan əvvəl canlı isim olmalı idi. Ona görə səhv olacaq. Cavabımız B variantı. Keçirəm 9-a. Nöqtə nöqtədən əvvəlki ismimə baxıram. İsmim canlıdır. Canlıdırsa mən cansız olan, ümumiyyətlə vot olan yerdə zəhmət olmasa qeyd edin. Votdan əvvəl mütləq şəkildə feil olmalıdır. Feilimiz olmadığına görə və vot olan cümlə tərcümə olunmalıdır ki, nə mənasında biz onu yerinə qoya bilək. Vot ümumiyyətlə bir növ belə deyim, nisbi əvəzlikdir. O variantı avtomatik çıxın. Görürəm ki, canlıdır, özündən sonra feil var. İkinci tərəf who olmalıdır. İkinci tərəf who olacaqsa, which-i çıxdım, what-ı çıxdım, bayaq dediyim səbəbə görə whom-u da çıxdım. İki variantım olar. Who was the man was waiting for the director? O direktoru gözləyən, müdürü gözləyən o kişi kim idi? Tərcümə edirəm birinci tərəfi. Ona görə cavab olacaq A variantı. Kimi idi, whom kimi, yəni olmaz. Yenə eyni tipdir burada da. Woman-ı gördüm, opened gördüm. Nədir? Mübtədadır. Canlı mübtəda özündən sonra fiil gəlib. Variantım olacaq B variantı. Keçdik. Keçirik burada 11-ci suala. 11-ci sualda deməli, baxıram mən canlı mübtədadır. Canlı mübtədadırsa avtomatik çıxıram which-i, amma bir dənə which-i çıxıram. Görsəz, bu artıq biraz qərizləşdi. Özündən sonra artıq mən ismi gördümsə, nə götürəcəm? İki tərəf isimdən əhatə olunubsa ümumi isimdən who-u götürəcəm. Belə bir şey deyim, yəni bizdə whom-un işləndiyi halları yazaq. Whom işləndiyi halda olmalıdır özündən əvvəl canlı isim. Sonra whom. Whom əvəz edir who. Həmçinin whom-dan sonra mübtəda olduğuna görə boşluq. Bir də that əvəz edəcək. 4 variantımız var. Və bunlardan sonra mütləq şəxs gəlməlidir. Yəni şəxs əvəzi. I, you, he, she, it, be, you, they. Və yaxud da deyirəm ki, vəli. Misal üçün. Şəxs ola bilər. Və yaxud da deyirəm ki, mənim dostum, my friend. Bu hallar şəxs kimi mən bunlardan birini görsəm, whom işlədə bilərəm. Amma mən görürəm ki, burada cansız isim yoxdur. Cansız isim varsa, avtomatik nə olacaq? Mən who-u götürəcəm. Belə. Geçirəm 12-yə. 12-də who-u gördüm. Söz önü işlənmə ilə olan hallara baxsaq, söz önü görsəm, bizim timsalında bütün söz önlər aiddir. Özündən əvvəl söz önü işlənən bir dənə nədir? Bir dənə who-dur. Qalanların hamısından sonradır. Baxın, who-dum, that-dim, həmçinin orada olmalıdır. Which-di? Əlavə edirəm, bura yazırım which. Bunlardan sonra olacaq söz önü. Və bu qaydaya əsaslanaraq mən nə edəcəm? Whom alacağına görə və həmçinin z-dən əvvəldə söz önü olmayacağına görə z getdi, which getdi, who getdi, who getdi. Cavabım qalır D variantı. Tamam. Keçdik 13-cü suala. 13-cü sualda nə olacaq? My father thanks the teacher. Gördüm canlıdır. Canlı olduğuna görə nə edəcəm? Canlı isim olduğuna görə xəbərim də özündən sonra olduğuna görə eyni tipdə sualdır. Cavab olacaq B variantı. Okay. Keçdik 14-cü suala. 14-də nə olacaq? Baxıram. Yəni nöqtə nöqtədən əvvəl dominantım canlı isimdir. Canlı isimdirsə mən which-i çıxdım və ikinci tərəfə baxıram. Told gördüm ki, feildir. Mən feil olanda bilirəm ki, nə olmalıdır? Feil olanda ağlıma gələcək who, ağlıma gələcək that. Ola bilər bəzən boşluq, amma burada boşluq olmayacaq, çünki mübtədam yoxdur. Who-nu götürəcəm, that-i götürəcəm. Who-dan sonra nə olmalıydı? Onu da yazıram. İsim olmalıydı, cansız isim. Bu da getdi. Who-dan sonra nə olmalıydı? Bizim şəxsimiz olmalıydı. Ona görə səhvdir, 3 də getdi. Cavab 2-5 olacağına görə variantım olacaq Y variantı. Keçdim 15-ə. Someone gördüm, törəmədi. Easy peasy question. Törəməni gördüm yenə. Əslində, mən burada that cavabını axtarırdım. Yoxdur. Keçirəm qaydaya. Gördüm, fail gəlib özündən sonra. Burada da bizim əvəzliyimiz var. Variantın fail olduğuna görə variant olacaq C variantı. Keçdim 16-ya. Görürəm ki, girl nədir? Canlı isimdir. Özündən sonra amma nədir? Yenə isim gəlib. Sadə isim gəlib. İsim olduğuna görə, gəldiyinə görə, canlı olduğuna görə mən which-i çıxmışdım. Amma özündən sonra ümumi isim gəldiyinə görə, misal üçün, my mother olsaydı çox ehtimal ki, whom ola bilərdi. Amma ki, burada yəni yəlik əvəzli üstəqədər isim olmadığına görə whom-u çıxıram. Buradan sonra dediyim kimi şəxs gələr. Yəni bu mübtəda deyil, onu demək istəyirəm. That də olmaz. Cavab olacaq D variantı. Ümumiyyətlə, that işlənən halları yazacağım. That nəyə əvəz eləyir? Bunu qeyd edək. That əvəz edəcək.
Şagirdler hunu əvəz edəcək humu və əvəz edəcək that which-i. Bu qədər. Yəni that which-i əvəz etməz. Sual that ümumiyyətlə who-u əvəz etməz. Which-i əvəz edir. Hunu əvəz edir və humu əvəz edir. Desəz ki, müəllimə nəyə görə that əvəz eləmir who-u? Çünki that-dan sonra birbaşa isim gələ bilməz. Dediyim kimi isim gəlməsi üçün özündən əvvəl yerik əvəzliyi olmalıdır. Ona görə olmaz. Keçdik bunu silək. 17, 18, 19-cu suallarımız qaldı. Okey, baxırıq 17-ci suala. Baxacağım nəyə? Gördüm burada ismim var, canlıdır. Canlı olduğuna görə diqqət edirəm, burada which olanı çıxacağım. Which-i çıxacağıma görə nə olacaq? 4 variantım qalacaq. Yenə isim gəldiyinə görə variantım olacaq nə? C variantı. Birbaşa isim, ümumi isim gəlibsə, mən orada huz işlədəcəm. Keçdim. Only thing-i gördüm, bayaq demişdim nə olacaq? Only thing-i görən kimi ağlım ancaq B variantı gəlsin, zət olacaq. Bu əzbərçi bir qaydadır. Only thing-i gördümsə, bunun nə huynan, nə humdan, nə biçinə nəviz eləməyəcəm. Yalnız və yalnız zət olacaq orada. Sonra, keçirəm bura. The girl, yenə canlı isimdir. Canlı isim olduğuna görə mən nə inirəm? What-u çıxdım, which-i çıxdım. Və mənim burada göstəricim var. Həmçinin şəxs əvəzliyidir. Huzdan sonra şəxs əvəzliyi gəlməz. Huzdan sonra mütləq şəkildə İmumi isim gəlməlidir. Book, car, bu tipdə train, plane, bu tipdə bir sözlər ola bilər. Yəni, imumi isim böyük hərflər yazılan olmaz, şəxs əvəzliyi olmaz. Ona görə, şəxs olduğuna görə, mənə görə those götürsəm, those-dan sonra mütləq whom olmalıydı. Bu da səhvdir, yəni yarım çıxdı. Variantum qalacaq whom əvəz eləyən zət. Yəni, burada whom ola bilər, şagirdlər, that ola bilər. Həmçinin də, onu da deyim, əgər boşluqdan sonra bizim mübtədamız varsa, ikinci mübtədadır. Bir mübtədamız bu, bir mübtədamız bu. Bir cümlədə iki mübtəda varsa, mən boşluq da deyə bilərəm. Boşluq nə deməkdir? Boşluq o deməkdir ki, boşluq o deməkdir ki. Misal üçün, she is the girl we saw the day before. Heç nə yazmıram, boşluq o deməkdir. Keçdim. Sonuncu sual, 20-ci sual. Nobody knows will happen next. Don't forget I told you. Ən sonda burada conjunctive pronounu salıb. Conjunctive pronounda belə bir qeyd deyim ki, orada da eynidir. Bunları yazacağım bura. Olacaq orada who, olacaq orada whose. Bir fərqi var. What, yox idi nisbə əvəzlikdən. Olacaq orada whom, bir də olacaq that. Amma burada nədir? Bunlardan əvvəl yalnız və yalnız fail olmalıdır və burada bizim tərcüməmiz mütləqdir. Tərcümə etməlisən, hansı tərəfi? Sağ tərəfi tərcümə eləməlisən. Və tərcümə edirəm. Will happen next. Baş verəcək. I told you. Mən dedim sənə. Mən sənə nə dedim? Və yaxud da heç kim bilmir ki, yəni gələcəkdə nə baş verəcək. Nə mənasında cavabın qalır Y variantı. Yəni burada sadəcə və sadəcə bizim tərcüməmiz lazımdır. Və əksər hallarda heç conjunctive pronounlarda mən dəti görməmişəm. Əsas düşənlər tərcüməyə görə who-du, who's-du. Sonra whom-du və what-du. Okey. Gəlin, bayaq, bundan əvvəlki dərslərdə keçdiyimə görə, gəlin, biraz bunları sınaqlarda tətbiq edək. Okey, elə gəlin, 56-dan başlayaq. Məndə materiallar çox olduğuna görə istəyirəm ki, hər tipli suallar görək. Gəlin, indefinite pronounu burada tətbiq edək. Baxırıq burada, hə, ikisi qarışıqdır. Həzi gördüm. Has against your suggestions. Həzi gördüm, xəbərim təkdir. Bu həz mənə çox şey deyir. Deyir ki, mən, həmçinin mən törəmədim, onu deməyi unutdum. Törəmədim, törəmənin xəbəri həmişə tək olur yoldaşlar. Deməli, bir dənə burada oğlu çıxacam, hələ ki, çıxacam. Və baxıram burada nəyə? Every tək işlənməz, bunu qeyd edin, onu da çıxdım. Everybody ola bilər, nobody, nothing, niyə olmaz, no varsa, ikinci no-nun burada nə işi var, bu da səhvdir. Ya B olar, ya da C olar. Mən sizə nə demişdim? Some işlənməsi üçün özündən sonra isim var burada, against isim deyil, qarşı olmaq deməkdir. Özündən sonra hansı halda isim işlənməz? Biz demişdik ki, could I have some sugar? Yes, you can have some, misal üçün. Sualın cavabında mən some-ı sadə isimsiz işlədə bilərəm. Amma burada yəni, heç bir sual vermir. Belə təsdiq, adi bir cümlədə görsəm, some isimsiz olmaz, səhvdir. Ona görə də onu çıxıram, bunu da çıxmışdıq. Cavabım qalır nə? C variantı. 57-də. There was a great disorder, everywhere was in order. Was-u gördüm, bu bizə çox yenə söz deyir ki, mən təkəm. Təkəmsə, deməli,
Deməli, nə olacaq? Xəbərim olacaq. Samı çıxdım, samdan sonra isim işlənməlidir. Anything cümlənin əvvəlində olmaz. Yəni, deyir ki, burada bir anla, hər yerdir o qədər qarışıqdır ki, heç nə deyir yerində deyil. Bu tipdə belə bir hərfi tərcümə eləsək, heç biri deyir yerində nizamında deyil. Cavab olacaq orada B variantı. Yaxşı mı? Keçdik 58-ə. I'll drink glass of water. Glass-ı gördüm. Glass nədir? Silent təkdir. Silent tək olan cəmlən işləndi boz. Ya silentsa cəm olmalıdır. Bundan sonra isim gəlməz. Nazədən sonra da, yəni, İkisindən heç biri demək olsa da, nazirdən sonra cəm isim gəlməlidir. Cavab olacaq. I drink another glass of water. I'm so I'll drink. İçəcəm digər, yəni stəkandakı suyu da içəcəm. Çünki deyir ki, susuzam. Y variantı. Okey, keçirik 59-cu suala. 59-da baxıram, samı gördüm. Və görürəm ki, ismim nədir? Saynan cəmdir. Cəm olduğuna görə mən nə edirəm? Nazirdən sonra tək isim gələr. Bunu çıxdıq. Və azərdən sonra da isim gəlməz. Yaxşı, az olan versiyası düz olacaq və samdan sonra boş pensası da gələ bilər düzdür, yəni. Cavabım olacaq burada 1-3 Y variantı. Keçirəm burada 60-a. 60-dan olacaq. Give this child some bu apples olmalıdır. Okey. Görək ki, sayılan cəmdir. Cəm olacağına görə inazən yadda saxlayın bir növ şagirdə ən artikli ilə. Ən artiklindən sonra cəm isim gəlməyəcəyinə görə buna çıxıram. Həmçinin də azərdən sonra isim gəlməyəcəyinə görə 2 və 4-ü götürəcəm. Və keçirin növbəti testə. Baxırıq, bu sual əvəzli idi. Sual əvəzliklərində sadəcə tərcümə lazımdır deyə keçməyə ehtiyac duymadım. Və o sual sözləri yox, sual cümlələri ki var, interrogative sentence-dən əvvəl keçirsə, düşünürəm ki, daha yaxşı olar. Burada sadəcə tərcümə lazımdır. Broke the glass of the window. Pəncərədir, kim sındırdı? Sındırdı kim? Cavabına da baxırsınız ki, deyir ki, biz bilmirik. Yəqin ki, külək sındırıb. Ona görə cavab olacaq C variantı. Keçdi ikinci suala. Stories-i gördüm. Deməli, yoldaşlar, nədir burada? Cəmsimdir. Cəmsim olduğuna görə this getdi, that getdi. Hələ ki, dayanırıq. Və görürüm ki, burada ipucum var ki, feildir. Mən sizə öyrətmişdim, feildən sonra şəxs əvəzliyi gəlməyəcəyinə görə və ümumiyyətlə, şəxs əvəzliyindən sonra da İsim gəlməyəcəyinə görə cavabım qalır C variantı. Mən nə demişdim? Bu şəxsi olan, necə deyim də, are you, he, she, it, yəni birinci, ikinci, üçüncü şəxslərə aid olan əvəzliklərin içərisində yeganə olaraq yəlik əvəzliyidir. Aslı yəlik əvəzliyidir ki, özündən sonra isim gələr, qalanlarından sonra gəlməz. Ona görə qarışdırmayın. Keçdim üçüncü suala. Sarah and, bir dənə him olmaz müqtəda kimi. Okay, enjoy-dan sonra görürəm ki, nə gəlib? Boşluq gəlib. Deməli, mən şəxslərini uzlaşdırmalıyam. Sara and I olsa, mən iki nəfərəmsə, mənim özüm olmaz. Sara və o iki nəfərdir. Yaxşı, them selves olardı, çünki cəmdir. Sara and she olsaydı, hanı bunun selfi yoxdur? Cavab qalacaq, y variantı. Sara və mən, yəni Sara and I enjoyed ourselves at party yesterday. Yəni, biz çox həzz aldıq, yəni keçən gecədə olan yığıncaqdan. Keçdim, 4-də. 4-də bizə deyir ki, Mr. Brown istəyirsə bizə. Bunlar iki nəfərdir. Yəni, cəmdir. Cəm olduğuna görə nə edəcəm əziz şagirdlərim? Nə olacaq? Və mübtəda kimi olmaz. Hələ ki, baxıram, cəm olduğuna görə hinə şey də olmaz. Baxıram, iki variant arasında qalırım. Deyir ki, bu iki nəfər nə edir? Joanna'nın oğluna baxıblar, qayaqsına qalıblar. Joanna'nın oğlu tək olduğuna görə cavabım olacaq him. A variantı. There olmaz. Həmçinin lap there olması üçün mütləq nə olmalıydı? İsim olmalıydı. Yaxşı mı? Yəni, diqqətli olaq. Keçdik 5-ə. I have seen the man. Hə, bayaqki tipdədir. Məni gördüm, canlı isimdir. Canlı isimdirsə, boyanı çıxdım. Canlı isimdirsə, hərəkət dayanıram. Baxıram ki, burada nə var? İsim var. Özündən sonra isim gənə variantım nə olacaq? Y variantı. Yəni, vətdən sonra da isim gəlməz, sudan sonra da isim gəlməz şəxs gələr, həmçinin humda. 6-da Mr. Proud told us that. Okey, burada mübtədadır. Bu mübtədadır. Mübtəda rolunda hamısı ola bilər. Had to do homework. Mən deyirəm ki, mən burada homework bizə nə deyir? Homework deyir ki, mən isiməm. İsim olduğuna görə, mayından sonra isim gələməz. Obyekt əvəzindən sonra isim gələməz. Hər iki yenə dayanacam. Mən sizə she self deyilən bir şey keçməmişəm. Herself olardı. Ourself deyilən bir şey də keçməmişəm. Yadda saxlayın. Siz özünüz, cəmlər, hamısı cəmlənir. Yox, self olmayacaq. Həmçinin bundan bağlı bir qaydanı xatırladım. Diqqətli olun. Nədə? Misal üçün,
Əli, deyirəm ki, öz tapşırıqlarını özün yaz. Do your homework. Mən xitab eləyirəmsə, əmr cümləsində xitab eləyirəmsə, refleksivdə onu deməli idim sizə. Xitab eləyəndə, təkdədirsə nə yazacağım? Yourself. Əgər mən görsəm ki, Əlinin yanına gəldi bir dənə də vəli. İki nəfərdilər düzdür və müraciət edirəm cəmdir. Onda yenə desəm ki, do your homework. Onda mən nə edəcəm? Demişdim, bu yeganə, bu refleksiv yeganə vəzifədir ki, səndən siz fərqlənir. Cəmdən olmalıdır, yox, səhvs olmalıdır. Yaxşı mı? Əgər mən burada vergül olmasaydı, vergül olmayan versiyalarını görsəydim, tutaq ki, bunları görmədim. Onda nə olacaq? Əli öz tapşırığını özü edir desəm, yazacağım himself. Yenə deyim ki, bunu görməzdən gəlsə, əlin əvvəli tapşırıqlarını özü edir. Orada do your yox, do their olardı. Do their homework by themselves olardı. Themselves. Həmçinin də burada your yox, his olardı. Yaxşı mı? Yəni, müraciət eləyəndə təkdə üçün müraciət etdiyim isim yourself, cəmdə üçün müraciət etdiyim isim yourselves. Əgər müraciət yoxdursa, mübtədaya baxıram, mübtədaya uyğun olaraq da onu uzlaşdırıram. Aydın oldu mu? Burada variantımda nə olacaq? Deyvaniyyat heç tərcüməyə də ehtiyac olmadı. Keçirəm 8-ci sual. Səhv eləmirəmsə 7-də olmalıydı. Hə, 7-də. 7-ci suala baxırıq. 7-də bizə deyir ki, was Anne with whom I saw with Paul near the reception. Sadəcə belə deyim, itlə başlayacaq burada cümlə niyə? Deyir ki, bu Anne neydi? Anne-nin özü idi. Hansı ki reception-da Paul-un yanında mən onu gördüm. Həm də lap tərcümə eləmirəm. Görürəm ki, she olacaqsa she, herself olmasa daha düzgün olardı, getdi. Herself olmalı, himself yox, bu kişi cinsində idi. Yenə bunun selfie yoxdur. Bu da belə olmaz, S olmamalıdır. Cavab qalacaq burada C variantı. Qəşən sual idi, 7-ci sualı bəyəndim. Keçdik 8-ci suala. I've asked two boys about the lost purse, but knows where it is. But-ı gördüm, burada bir təzad bir şey var. Yaxşı. I have asked two boys'u gördüm, cəmdədir. Cəm olduğuna görə dəftə çıxıram. I've asked both two boys. Hər iki oğlandan deyir, soruşdum itmiş pul qabı haqqında. Amma deyir ki, heç kim bilmədi ki, o haradadır. Bu tipdə desəm, yəni tərcümə uyğun olaraq görəcəm ki, either of say ümumiyyətimiz ofdan sonra obyekt əvəzi olacaq, getdim. Eyni qayda getdim. Either of iki nəfər olduğuna görə either of those olardı. Yə də getdi, cavab qalır nə? D variantı. Deməli, baxırıq 9-cu suala. Okay, got a bad mark because of the students was ready. Was bizim açar sözümüzdür. Was açar sözümüz olduğuna görə, əziz şagirdlər, nə edəcəm? Xəbərim tək olduğuna görə, evridən sonra of gəlməz çıxdım və törmədən sonra of gəlməz, onu da çıxdım və tərcümə edəcəm. Heç birimiz deyir, pis qiymət almadıq. Çünki bizdən hər birimiz yaxşı hazırlaşmışdıq. Cavab olacaq Y variantı. Sual verə bilərsiniz ki, mənim nəyə görə D variantı olmalıdır? Çünki biz öyrənmişik ki, Nayza iki nəfərdən heç biridir. Burada iki sözü yazılmadığına görə biz burada D variantını götürə bilməliyik. Keçdik 10-cu suala. 10-cu sualda deməli, sizə demişdim ki, it apostrof s arasındakı fərqi də orada verin də əlavə edin. Özündən sonra veri gələrsə, ağlıma it apostrof s gəlməlidir. Okay. Həmçinin də baxacaq language sözü. İsim olduğuna görə. Nə demişdim sizə? Nədən sonra isim gələcək bunların içərisində? Özündən sonra mütləq isim gələn hansı idi bunların içindən? Əlbəttə ki, bu idi. Yəni, mən özündən it-s olan variantı axtaracağım. Yoxdur, yoxdur. It has very difficult to live. Bu da mənacətdən uzlaşmır. Bu da olmaz. Cavab olacaq D variantı. Bundan sonra belə bir şey də əlavə eləyək ki, it apostrof s-dən sonra şagirdlər nə olacaq? Very gəlsə, gələ bilər. To gələ bilər. Such, rather, quite. Bu tipdə sözlər gələ bilər. Yəni, bunları da əlavə eləyin. Biz bayaq already just-da yazmışdıq həzə görə. Verini unutduq. Keçdim 11-ci suala. 11-də. My sister is taller than. Mənim bacım məndən hündürdür deyir. My-dan sonra isim gələrdi. My sister, mənim özüm olmaz. Heç cümlənin sonunda işlənməz. Həmçinin şəxs əvəzliklər cümlənin sonunda işlənməz. Hansı halda işlənə bilər? Sual cümləsində. Misal üçün deyirəm ki, onlar haradadır? Dimdə düşüb bu suala. Belə bir şey yazıb.
Biz də demişik ki, şəxs əvəzliyi cümlənin müddəası olur və bu qayda ilə zidd olacaq. Ona görə diqqətli olun ki, cümlənin sonunda şəxs əvəzliyi ancaq və yalnız sual cümləsində görə bilərəm və ya aradayı, onlar hardadır bu tipdə. Keçirin 12-ci suala. 12-ci sualda baxıram nəyə? Görürəm ki, likes. Mən nə demişdim? Eyni bu sözü özə sizə demişdim. Likes xəbər olaraq təkdir. Feynin sonundakı is, həmişə demişəm, yenə də deyəcəm, mübtədanın təkliyini bilir. Mübtədanın təkliyini bilirsə, cəmdir getdi, cəmdir biz, sonra evdən sonra ümumiyyətlə cəmsim gəlməz. Hə, bu qəşən sualdır. Cavab burada olacaq. B variantı, törmən xəbər tək olur. Y variantından əsəfdir. Görürsünüz ki, içdən sonra of gələrsə demişdim, necəsim gəlməlidir? Cəmsim gəlməlidir. Hə, peoples olsaydı Y variantı da doğru olardı. Deməli, əziz şagirdlər, ənənəyə sadiq qalaraq 13-cü sualı sizə saxlayıram. Hər biriniz bu videonu axıra qədər baxmışsınızsa, bu variantları, düzgün variantı kommentə bildirməkdən çəkinməyin. Hər biriniz səhv olsa da izah edəcəm, narahat olmayın. İnanıram ki, düz yazacaqsınız. Hər birinizə uğurlar arzulayıram.